Mənə ən çox verilən suallardan biri sosial media hesablarımda, platformalarımda, tədbirlərdə və ya çıxışlarımda budur ki, Fəxri bəy, siz deyirsiniz ki, Azərbaycanda savada və biliyə əhəmiyyət verilir, amma mən işlədiyim yerdə rəhbərim mənim savadımı, biliyimi qiymətləndirmir və şirkət daxilində mənim savadım mənim əleyhimə çevrilmiş olur. Çünki ətrafda insanlar, mühit, ümumiyyətlə də mühit bir savadlardan ibarətdir və ya çox da savadlı insanlar deyirlər. Bəs mən nə edim? Siz deyirsiniz ki, savada əhəmiyyət verilir. Bu suala cavab vermədən öncə mən çox məşhur bir skripka ifaçısı Joshua Bell ilə bərabər aparılan bir eksperiment haqda məlumat vermək istəyirəm. 2007-ci ildə skripkaçı Joshua Bell Washington metrosunda bir neçə saat ərzində məşhur kompozisiyaları ifa edir. Onun yanından bu saatlar ərzində təxmini 1000 nəfər insan keçir və ona $32 cəmi ödəniş edilir. İnsanlar öz istəkləri ilə. Əslində, ondan bir neçə gün öncə Joshua Bell-in Bostonda böyük bir konsert, musiqi sarayında konsert olur onun və bir bilet $100 qiyməti başlayır. Baxın, demək istədiyim odur ki, sizin bilik, savad və təcrübələrinizin, sizin dürüst olmağınızın, şəxsi keyfiyyətlərinin hər yerdə əhəmiyyəti olmayacaq. Bir insan öz bilik və bacarıqlarını, öz şirkətə verəcəyi faydanı, öz düzgünlüyünü doğru mühit içərisində, doğru rəhbərlə, doğru insanlar ətrafında olduğu halda onu qiymətləndirildiyini görə bilər. Ona görə bu sualın cavabı budur ki, əgər siz bilik, savad və təcrübələrinizə güvənirsinizsə, həm də cəsarətli olmalısınız və sizin bilik, savad və təcrübələrinizə hörmət edilməyən yerdə sadəcə qalmalı deyirsiniz. Bu sualın cavabı budur və ona görə də mən hesab edirəm ki, biz hər birimiz ancaq doğru mühitdə çiçəklənə bilirik, nəticə verə bilirik. Bununla əlaqədar, bu məsələ ilə əlaqədar, bu mövzu ilə əlaqədar mən bir digər çox sevdiyim bir hekayəni danışmaq istəyirəm. Bir gənc yaxınlaşır müdrik bir insana və deyir ki, mən çox savadlı və bilikli insanam, amma mən qiymətləndirilmirəm, nə edim. Müdrik insan ona baxır, barmağından bir üzüyü çıxardır, qızıl üzüyü, olduqca dəyərli bir üzük və deyir ki, bunu zəhmət olmasa get, bazarın içərisinə daxil olanda sol tərəfdə insanlara bunu sol tərəfdəki əsnaflara, satıcılara bu üzüyü təklif et alsınlar. Gənc yoldaş bir saat sonra geri dönür o müdrik insanın yanına, deyir ki, bilirsiniz, mən bu üzüyü təklif etdim, amma buna çox az qiymət verdilər, 150 şərti vahid təklif elədilər. Müdrik insan deyir ki, anladım, indi isə bazara yenə gedərsən, amma bazara daxil olandan sonra ən sonda sağa dön, orada zərgərlər var. Gör, onlar nə qiymət verirlər? Gənc yoldaş bir müddət sonra geri dönür, deyir ki, mən zərgərlərə verdim, orada 150 verildiyi halda burada 2000 verdilər, hətta 2000-dən daha da çox. Və həmin o müdrik insan o gəncə deyir ki, sən də beləsən, sənin qədrini, sənin dəyərini, sənin bilik və savadını ancaq və ancaq doğru insanlar, onu qiymətləndirəcək beyində olan insanlar bilə bilərlər. Bu bizim hamımıza aiddir. Ona görə də az öncə də dediyim kimi, biz doğru mühitdə, doğru insanların yanında olmalıyıq ki, bizim qədrimiz bilinsin və bizim biliyimizə dəyər verilsin. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm. Təşəkkürlər.